Ötən gün səhər saatlarında Ukraynanın bir neçə şəhərinə endirilən raket zərbələri nəticəsində ölənlərin sayı 43 nəfərə çatıb. 200-ə yaxın adam isə yaralanıb. Bu barədə Ukrayna prezidenti Vladimir Zelenski məlumat verib. Əsas itkilər paytaxtdadır. Kiyevdə 37 nəfər həlak olub, onlardan 4-ü uşaqdır. Raketlərdən birinin düşdüyü uşaq xəstəxanasında axtarış xilas etmə işləri başa çatıb. Səhiyyə Nazirliyi bildirir ki, zərbələr nəticəsində ölkənin ən böyük və ən yaxşı təhsis olmuş uşaq xəstəxanasının 5 bölməsi zədələnib. Bu səbəbdən dializ xəstəsi olan uşaqlar başqa müəssisələrə təxliyə ediliblər. Rəsmi Moskva sözü gedən tibb müəssisəsinə hücumun Rusiya ordusu tərəfindən həyata keçirilmədiyini bəyan edib. Kiyevdəki uşaq xəstəxanasını Rusiya deyil, Ukrayna tərəfindən buraxılan hava hücumundan müdafiə raketi vurub. Bu barədə Kremlin sözçüsü Dmitri Peskov bildirib. Ukrayna Təhlükəsizlik Xidməti isə Rusiyanın Axmetet xəstəxanasını X-101 raketi ilə vurduğunu təsdiqləyən yeni sübutlar əldə edib. Qurumun məlumatına görə, faciə yerində qanadlı raket mühərrikinin bir parçası tapılıb. BMT-nin Ukraynada insan hüquqları monitorinq missiyasının rəhbəri Daniel Bell də uşaq xəstəxanasının birbaşa raketlə vurulması ehtimalının böyük olduğunu deyib. Mənim komandam dünən hadisə yerində tibbi personalla, pasientlərin valideynləri və xəstəxana ətrafında yaşayan insanlarla söhbət edib. Videoların təhlili və qiymətləndirilməsi də göstərir ki, uşaq xəstəxanası havadan müdafiə sistemləri tərəfindən deyil, birbaşa raketlə vurulub. Indicates a high likelihood. Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsi Tariq Yaşarevic isə müharibənin Ukrayna səhiyyəsinə vurduğu ziyanla bağlı məlumat verib. As of today, WHO has verified 1,800. Bugünə kimi Ümumdünya Səhiyyə Təşkilatı Ukraynada səhiyyə müəssisələrinə 1882 hücum qeydə alıb. Bu hücumlarda 156 nəfər həlak olub, 379 nəfər yaralanıb və 1624 səhiyyə obyektinə ziyan dəyib. Bu şərait səhiyyə xidmətlərinin işinə ciddi mane olur. Cəbhədə də vəziyyət gərgindir. Ukrayna Baş Qərargahının məlumatına görə, ötən sutka ruslar Ukrayna mövqelərinə 141 hücum həyata keçirib. Rusiya Müdafiə Nazirliyi isə İskəndər M raketləri ilə Sumi vilayətində Ukrayna ordusuna məxsus hərbi texnika kolonunun vurulduğunu açıqlayıb. Bildirilir ki, zərbələr nəticəsində 65-ə yaxın Ukrayna hərbiçi zərərsizləşdirilib, 20 hərbi avtomobil, eləcə də artilleriya resursatı anbarı məhv edilib. Zümrüd Hüseynova, Fərda Abbasova, İlkin Əli, Aslı və xəbər.